Bakının Binəqədi rayonu ərazisində dəhşətli yanğın hadisəsi baş verib. Doğru Xəbər Azərbaycan bildirir ki, bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, Nazirliyin qaynar xəttinə Bakı şəhəri Binəqədi rayonunda yerləşən obyektdə güclü yanğın baş verməsi barədə ilkin məlumat daxil olub və dərhal əraziyə Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunub. Hazırda yanğınla mübarizə davam etdirilir. Yanğınla əlaqədar polis əməkdaşları hadisə yerinə cəlb ediliblər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatına görə hazırda polis əməkdaşları tərəfindən hadisə yeri mühafizə edilərək təhlükəsizlik tədbirləri görülür. Nazirlikdən verilən son dəqiqə məlumata görə yanğından mühafizə bölmələrinin operativ müdaxiləsi sayəsində yanğının yayılmasının qarşısı alınır. İndi əldə etdiyimiz məlumata görə yanğının tam söndürülməsi istiqamətində işlər arası kəsilmədən davam etdirilir. Binəqədi rayonu Səttar Bəhlulzadə küçəsində baş verən yanğın səbəbindən Ziya Bünyadov və Atatürk prospektləri, Cəfər Xəndan, Əcəmi Naxçıvani küçələrindən Səttar Bəhlulzadə, Ağa Sadıq Gərabəyli küçələri istiqamətində nəqliyyatın hərəkətinə məhdudiyyət qoyulub. Bununla bağlı Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzi məlumat yayıb. Yol hərəkəti iştirakçılarının təhlükəsiz hərəkətini təmin etmək üçün yol polisi tərəfindən tədbirlər görülür deyə məlumatda açıqlanıb.